Və bugün doktorun bir uğuru var. Nüşabəni dəvət eləmək istəyirəm bura. Nüşabə əməliyyat olundu, uğurumuzdur, gəlsin. Nə etdiniz doktor? Buyurun, zəhmət olmasa. Salamlayıram İnci Ölcə sizi, hər çox birinizi. Çox sağ olun. Əvvəla mən Zaur həkimə, komandasına, Kəpəz Hospitala öz təşəkkürümü bildirirəm. Həmçinin sizə bugün münasibətilə də polislərimizi də təbrik eləyirəm. Çox sağ olun. Özünüzü necə istəyirsiniz? Çox gözəl. Lap yaxşı. Zaur bəy, nə etdiniz? Zəhmət olmasa göstərək deyin. Nüşabə xanımın disk yırtığı var idi. L5-S1 fəqir arası diskin yırtığı. Çox böyük bir yırtığı idi. Ölçüsü 11 mm idi. Növbəti göstərir zəhmət olmasa. Burada sinirin baskısı var idi, ölçüsü 11 mm olan disk yırtığı məhz o qaradır. Və Nüşabə xanımın əməliyyata olan göstərişi təkcə ağrısı deyildi. Baxın, sağ pəncənin saxlamaması var, sağ pəncə əzəllərinin zəifliyi var idi. Bu əməliyyata birbaşa göstərişdir, çünki əməliyyat olmasaydı nəticəsi iflicdə bitə bilərdi. Əməliyyat olundu. Əməliyyatdan görüntülər, məhz yırtıq budur, balaca da olsa sinir baskısını edirdi və yırtıq çıxarıldı, onurğa beyni sərbəstdir, sinirimiz sərbəstdir. Maşallah. Əməliyyatdan sonra həmən sağ pəncənin əzələ gücünə baxırıq, ikisini də yuxarı bastıqda artıq sağ pəncə qalxmır. Bu deməkdir ki, iflic qorxusundan, iflic ehtimalından qurtardı. Bəli. Axsımır artıq, ayaq üstədir, məmnundur, ağrısı yoxdur. Nə gözəl. Təşəkkür edirəm doktor, var olasınız. Sağ olun. Minnətdaram, çox sağ olun. Təşəkkür edirəm sizə.